36 nömrəli tam orta məktəbdə Təhsil Nazirliyinin elan etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 2-ci qrant müsabiqəsində qalib olan tədrisdə xüsusi distant texnologiyalarının istifadə sistemlərinin inkişafı və iş prosesində müasir təlim texnologiyalarının tətbiqi formaları layihəsi çərçivəsində hesabat konfransı keçirilib. Layihə müəllimlər arasında informasiya-kommunikasiya texnologiyaları üzrə savadlılığın artırılması, rəqəmsal məktəb mühitinin formalaşdırılması, şagirdlərin bütün pillələrdə təhsil alma imkanlarının bərabərləşdirilməsi məqsədini daşıyır. Layihə 3 mərhələdən ibarət idi. Birinci mərhələdə məktəblər müəyyən edilirdi. Biz Nərimanov və Binəqədi ərazisində yerləşən məktəbləri seçdik. İkinci mərhələ isə təlimlər idi və üçüncü mərhələ konfrans açıq dərslərin keçirilməsi idi. Gözlənilməz bizim üçün o oldu ki, layihə çərçivəsində məktəblər arasında əməkdaşlıq memorandumu imzalandı və ilk növbədə biz düşünmüşdük ki, Bakı şəhər ərazisində yerləşən məktəblərlə əməkdaşlıq aparılacaq. Lakin bizim layihəmizə artıq regionlar da qoşulubdu, belə ki, Bilasuvar məktəbi və bir Sumqayıt məktəbi də bu layihəyə qoşulmuş oldu. Çıxış eləyən qonaqlar da hazırda təhsildə bu sahədə aparılan işlərdən danışıblar. Distant təhsilin xüsusi qayğıya ehtiyacı olan, evdə təhsil alan uşaqlar üçün də əhəmiyyətli olduğunu vurğulayıblar. Çıxışçılar həmçinin distant təhsil sayəsindəki fərdi layihələrdən, eyni zamanda məktəblilərin dərsliklərdən rahat istifadəsi üçün Təhsil Nazirliyi tərəfindən yaradılan elektron dərslik portalı video.edu.az saytları ilə bağlı da məlumat veriblər. Sonda layihə müddətində fəallığı ilə seçilən məktəb rəhbərləri və müəllimlər mükafatlandırılıb.